Diels-Alder reaksiyası çox vacib reaksiyadır. Çünki o, mürekkəb maddələrin sintizində çox istifadə olunur. Solda bizim dienimiz var. Bu molekuldə 2-2 qat rabitə var. Sağda dienofilimiz var. Gəlin bu sözə baxaq. Bilirik ki, fil sevmək deməkdir. Yəni dienofil dieni sevir və dienofilin adətən ən azı bir elektron çəkən qrupu vardır. Hansı ki, 2-qat rabitədən elektron sıxlığını özünə doğru çəkir. Dienofil nisbətən elektron cəhətdən zəifdir. Dien isə əksinə elektron cəhətdən zəngindir. Bizim 4 pi elektronumuz var. Siz elektronların diendən dienofilə axdığını düşünə bilərsiniz. Və bu perisiklik reaksiya adlanır. Bu siklik aralıq halı ilə gedən bir mərhələli reaksiyadır. Və əgər elektron sıxlığının diendən dienofilə axdığını nəzərə alsaq, buraya gələn pi elektronlarla başlaya bilərik. Yəni bu iki karbon arasında rabitə qururuq. Növbəti olaraq bu pi elektronları buraya gəlib bu iki karbon arasında rabitə qurur və sonra isə bu pi elektronları buraya gələcək. Bütün p elektronlarının eyni anda hərəkət etdiyini düşünün. Sağ tərəfdə məhsul olaraq sikloheksan zənciri alırıq. Əgər p elektronlarını izləsək, bu qırmızı p elektronları ilə başlayacağıq. Həmin p elektronları bu rabitəni qurur. Sonra isə gəlin dienofilin p elektronlarına baxaq. Onlar dienofildə başlayır və sonda bu iki karbon arasında rabitə qurur. Son olaraq dien-dəki çəhrayı elektronlar buraya gələrək ikiga rabitə qurur və bizə sikloheksan zənciri verir. Amma bunların hamısı eyni anda baş verir. İndi elektronları saat əqrəbinin əksi istiqamətində çəkirəm. Elektronların bu istiqamətdə getdiyini göstərdim. Amma fərq etmir, elektronlarınızı saat əqrəbi istiqamətində də göstərə bilərsiniz. Əsas məsələ P elektronlarını elə hərəkət etdirməkdir ki, sonda sağdakı məhsul alınsın. Gəlin Diels-Alder reaksiyası ilə bağlı sadi tapşırıqları işləyək. Bu videoda sterikimiyaya diqqət etməyəcək. İlk olaraq dien və dienofilni tanımalısınız. Solda diendir, sağda isə dienofil. Elektron sıxlığının diendən dienofilə axdığını düşünsək, bu elektronları buraya daşıyıb bu iki karbon arasındakı rabitəni qura bilərəm. Və bu elektronlar buraya gəlib bu iki karbon arasında rabitə qurur. Sonra isə bu elektronların hamısı bizə sikloheksan zənciri verir. Biz məhsulu bir dəfəlik çəkədə bilərik. Bilirik ki, burada sikloheksanın zənciri alınacaq və bu karbondan aldehid çıxacaq. Elektronları izləyərək əvvəlki rənglərdən istifadə edəcəm. Qırmızı pi elektronlar və bu elektronlar buraya gəlib bu rabitəni qurur. Sonra göy p elektronları buraya gəlib bu rabitəni qurur. Son olaraq isə çəhrayı p elektronları buradakı rabitəni qurur. Bütün 6 p elektronu bu bir mərhələdə eyni anda hərəkət edir. Gəlin sonrakı suala baxaq. Solda bu bizim dienimizdir. Sağda isə dienofilimiz var. Soldakı diendir, amma fikir verin ki, onun maraqlı bir quruluşu var. Yuxarıda dienimiz var idi və o s-sis quruluşunda idi. Es təkliyi bildirir, yaxud sigma rabitəni. Amma burada bizim s trans quruluşumuz var. İkiqat rabitəmiz təkqat rabitənin ətrafında transdüzülüb. Bu təkqat rabitəni fırlatmalıyıq ki, S transdan S-sis konformasiyası ala bilək. Bunu etməlisiniz. Testdə belə bir sualla rast gəlsəniz, onu beyninizdə edə bilərsiniz. İndi S-sis quruluşu di님iz var. O Diels-Alder reaksiyasında iştirak etmək üçün bu quruluşa malik olmalıdır. İndi reaksiyalar üçün hazırıq. Biz 6p elektronuna baxırıq. Bu elektronları buraya gətirib iki karbon arasında rabitə qururuq. Fikir verin ki, bu dəfə 3qat rabitəli üz üzəyik. Burada bizim sadəcə 2qat rabitəmiz var idi. Amma alkinlər dienofilər kimi davrana da bilər. Biz bu pi elektronları götürüb onları buraya gətiririk. Beləliklə bu iki karbon arasında rabitə yaranır. Son olaraq bu elektronları buraya gətiririk. Gəlin maddəni çəkək. Bu dəfə zəncirdə 2-2qat rabitəmiz var və bu karbona bir qrup birləşib, o da buradadır. Gəlin onu çəkək. Bizim efirlərimiz var onu buraya yazırıq. Sonra eyni şey burada da olur. Gəlin yenə elektronlarımıza baxaq. Bu qırmızı elektronlarla başlayırıq. Bu elektronlar buraya gəlib bu rabitini qurdu. Sonra gəlin bu elektronlara baxaq. Alkindəki. Bu pi elektronları buraya gəlib rabitə qurur. Son olaraq çəhra elektronlarımız buraya gəlir. Bu bizim maddəmizdir. Gəlin başqa birinə baxaq. Buraya düşək və bu Diels-Alder reaksiyasına baxaq. Solda dienimiz var, sağda dienofilimiz var. Elektronların yerini dəyişərək başlaya bilərik. Çünki bizim artıq S-S konformasiyamız var. Əgər elektronları buraya gətirsək, burada bir rabitə qururuq. Sonra bu pi elektronlarını buraya gətirib bir rabitə qururuq. Həmin elektronları hərəkət etdiririk. Maddəmizi çəkə bilərik. Bu sol həlqədir. Sağda isə bu olacaq. Bu hissəni çəkəcək. Buraya karbonillərimizi çəkirik və bu bizim maddəmizdir. Həmişə ki kimə elektronlara baxaq. Qırmızı elektronlar buraya gəldi. Göy pi elektronlarımızı isə buraya və cəhrai elektronlarımızdı buraya. 6p elektronumuz eyni anda hərəkət edir. Əgər sizə maddə verilisəydi və delsəydi ki, lazım olan dien və dienofil tapın, nə edərdiniz? Gəlin belə bir suala baxaq. Tərsənə düşünək. Deyək ki, sağda bu verilib və sizdən lazım olan dien və dienofil cütü soruşulur. Elektronları tərsənə hərəkət etdirməyi düşünün. Gəlin maddəyə baxaq. Bu elektronlarla başlayaq. Onları əvvəlkilə eyni rəngdə edəcəm. Bu dəfə onları tərs sıra ilə yazırıq. Bu elektronlar buraya gəlir. Və bu rabitədəki göy elektronlar buraya gələcək. Son olaraq qırmızı elektronlar buraya gəlir. Onda gəlin dien və dienofilimizi çəkək. Solda dienimiz var. Buna bənzər iki qat rabitələrimiz olacaq və sağda dienofil üçün gəlin burada zəncirimi çəkim və karbonilləri qoyum. Elektronlarımıza baxaq. Çəhrayı elektronlar buraya gəlir. Göy elektronlar da buradadırlar və qırmızı elektronlarımız buraya getdi. Bunun kimi məsələlərdə özünüzü yoxlamaq üçün dien və dienofili götürüb sağdakı məhsulu verib-vermədiklərini iki dəfə yoxlaya bilərsiniz. Diels-Alder reaksiyasını tərsində düşünmək sizə başlanğıc maddələri verir.